Dövlət Müdafiə Nazirliyi için büyük fond yaradı, büyük pullar köçürdü. Demek bəli, Zakir Həsənov ve qeyriləri oturublar, generallar bu pulları yiyirlər. Mənim oğlum getməlidir hərbi hissədə filan yeri düzeltməlidir. Cibimizdən dərman almalıyıq, yollamalıyıq hərbi hissəyə. Ve axırda da mənim oğlumu bunlar öldürməlidirlər. Ve yiyə durmamalıdır, aydın mı? Sual verirəm dövlət başçısına ve generallara. Mənim oğlum da şeyhin oğlu kimi gizlənmişdi, generalın oğlu kimi gizlənmişdi, kimlerin oğlu kimi gizlənmişdi, eş işlətdəydi. Kanalımıza müraciət edən Şəmsəddin Babayev bildirir ki, onun oğlu Rəşid Babayev tibb xidməti rəisi olarak fəaliyyət göstərdiyi ərəfələrdə intihar edib. Vətəndaş buna səbəb olarak oğlunun orduda xidmət edən komandir və qeyri şəxslər tərəfindən səhtində olan problem nəzərə alınmadan sıxışdırılmasını göstərir. Belə ki, Rəşid Babayevin qanunda olan hemoglobinin normadan az olması onun dağlıq ərazilərdə qulluq edə bilməməsinə səbəb olub. Yəni o yüksəkliyə çıxdıqca baş gicəllənməsi, qusma, burun qanaması və s. kimi problemlərlə üzləşib. Buna baxmayaraq ilk öncə Daşkəsəndə xidmət etməsinə məcbur edilən Babayev daha sonra Gəncə hospitalına gətirilərək yenidən qan analizi verməyə məcbur edilib. Şəmsəddin Babayev bildirir ki, övladının qan analizində çıxan hemoqlobin miqdarı göstəricisi saxtalaşdırılıb, psixiatr qəbulunda bildirdiyi intihara meyilli ifadələri isə nəzərə alınmayıb. Həmin gün intihar edən Rəşid Babayevin nəşi bayrağa bükülmüş şəkildə ailəyə təhvil verilsə də, ona şəhid adı verilməyib, 2-ci Qarabağ müharibəsində iştirakı isə sənədlərdə öz əksini tapmayıb. Təfərrüatlar video reportajda. Hər valideyn istəyər ki, davamçısı olsun. Həm həyatda, həm də ki, sənətində. Mən də istədim ki, oğlum həkim olsun və əlbəttə ki, gələcəkdə öz sahəmə gətirəm. Beləliklə, oğlum tibb institutunun nəzdində açılmış hərbi tibb fakültəsinə daxil oldu. Normal ballarla, öz hesabına. Və 4-cü kursun axırında 25 illik həqiqi hərbi xidmətə imza atdı. Bu imzadan qabaq, hələ o 3-cü kursda olanda tez-tez xəstələnirdi. Təsadüfən qanın analizində qəribə şeylərə rast gəldik. Mənə klinikadan zəng olundu, çünki məni tanıyırdılar. Bəs qanın analizində həkim siz deyə belə izah eləyək. Demək eritrositlərin forması qəribədir. Orada dəyişiklik var. Düzdür, xətalı şey yoxdur. Amma siz bunu hökmən aparmalısınız. Hematologiya institutuna orada dəqiqləşdirməlisiniz. Amma bəri başdan deyə bilərik ki, xətalı bir şey yoxdur. Neysə. Oğlumu apardım Elmi Təhqiqat Hematologiya institutuna. Qanın ümumi analizini mütəxəssis yoxladı, dedi bəli, hemoglobinlərdə dəyişiklik var, eritrositlərdə dəyişikliyi var, hemoglobin aşağıdır, 113 gram litr. Norma 130-160 gram litrdir. Amma yenə də xüsusi müayinə var, xüsusi şöbədə burada. 2-3 günə onun cavabı hazır olur. Gedin, bəs mütəxəssisdən danışın. Neyse, getdik lazımı şöbəyə, orada qan yoxlanıldı. 3 gündən sonra getdim cavab üçün. O adam da mənə belə söylədi. Dedi ki, sizin oğlunuz praktik sağlam sayılır. Xətalı bir şey yoxdur. Amma hemoglobin 113 gram litr, normadan çox aşağıdır. Bu o deməkdir ki, keçən ilə qədər belə adamlar hərbidən tərxis olunurdu. Amma keçən il fərman verilib, bu da təxminən 2014-cü ilin söhbətidir. Fərman verilib ki, bunlar praktik sağlam sayılır, amma müəyyən güzəştləri var. Dağlıq yerlərə qalxa bilməzlər, çünki yuxarı yerlərdə oksigen az olur və orada onun problemi yaranacaq. Bax qızım, demək 2016-cı ildə Hərbi tibb fakültəsini 6-cı kursu bitirdi. Beləliklə o düşdü Gədəbəyə. 191 sayılı hərbi hissəyə. Və ilk gündən zəng elədi ki, Vəsata mənə 500 manat pul yolla. Dedim, başa düşmədim. Dedi ki, burada bir 10 həkim var.
Tutaq ki, hərəmiz filan şey 50 manatdan qoyacaq, filan şey 100 manatdan qoyacaq, rəngləyəcək, düzəldəcək, eləyəcək. Mən də fikirləşdim ki, canı sağ olsun. Mənim xəbərim var ki, hara pul xərcləyirlər, haranı düzəldirlər, öz ciblərindən düzəldirlər. Amma dövlət Müdafiə Nazirliyi üçün böyük fond yaradı, böyük pullar köçürdü. Demək, bəli, Zakir Həsənov və qeyriləri oturublar, generallar bu pulları yiyirlər. Mənim oğlum getməlidir hərbi hissədə filan yeri düzəltməlidir. Cibimizdən dərman almalıyıq, yollamalıyıq hərbi hissəyə. Və axırda da mənim oğlumu bunlar öldürməlidirlər. Və yiyə durmamalıdır, aydın mı? Dedim ki, narahat olma. Adresini yolla. Hər gün pul göndərmə nədir? Mənim üçün təzyiq ölçən aparat al, mənim üçün filan şey al, filan dərmanlar, filan şpristlər, filan zadlar. Bir pasılıqada elədim, yolladım. Gədəbəydən ötürüldü, il yarım Gədəbəydə xidmət elədi. Misal üçün, 3 ay, 6 ay biri bir yerdə işləyir, götürürlər, yerdəşimə aparırlar. Misal üçün, birindən pul alırlar, göndərirlər yaxşı işə və pul verməyəni götürürlər, məcburan basırlar. Bu dəfə deyiblər ki, sən əgər tibb xidməti reisi vəzifəsinə qol çəkməsin, biz Müdafiə Nazirliyinə yazacaq, sənin üçün iş açacaq, başvura bəla açacaq. Məcbur qəbul elədi, Akstafaya atdılar onu Məşəliyə. Məşədə tibb xidməti reisi. Və getdiyi ilk gündən gör nə ilə rastlaşır. Birinci günü mənə zəng elədi, dedi ki, ata, tualet axtardım. Tualet axtardım, gördüm ki, bəs əskərlər üçün bir tualet var. Tuvaletə girmək istəyəndə şey gəldi, kapitan gəldi, dedi ki, cənab leytinant, hara girirsən tuvaletə? Tuvalet əskərlər üçündür. Dedim, bəs mən tibb xidməti reisiyəm, mən nə eləməliyəm? Get meşəyə gir. Dedim, bəs sən nə elədin bə? Dedim ki, dedi ki, mən nə eləyəcəm, mən ağacın dibinə getməyəcəm ki, o üçün danışır. Mənə getdim komandirin yanına, komandir dedi ki, zəhmət çək. 150-200 manat qoy, bir dənə hamam tualet dik. Dedim, mən ona qayıtdım, dedim ki, 150-200 manata hamam tualet dikmək olar. Hamam tualet dikməsi 1500-2000 manat götürər. Mən bura hamam tualet dikməyə gəlmişəm. Dedim, dikməyəcəksən. Əskərlərin tualetindən istifadə edəcəksən. Bu formada komandir bundan başladı atışmağa. Xəstədir, mən onu hospitala gətirmək istəyirəm, heç olmasa Gəncəyə. Deyir ki, yox, mənim xəstəmin sayı çox çıxır. Mənə söz gəlir Müdafiə Nazirliyinə. Sən xəstəni burada, Məşəliyidə bir təhər malıcə elə. Yəni, bu xəstə öləcək, mənim boynuma gələcək. Sən komandir deyəcəksən ki, tibb xidməti reisi sənsən, qərarı sən verirsən. Və beləliklə başladı bundan düşünməyə komandir. Gəldi ki, bəs indi də mənim yerimi dəyişirlər. Çünki komandir məndən bəzib, mən də komandirdən bəzmişəm. Mən doğrusuna işləyirəm, komandir məndən bəzib ki, sən buradan rədd ol, get və yaxud da mən rədd olub gedirəm. Sən mənim dediyimi eləməlisən. Və xəbər gəldi ki, bəli, yerivi dəyişirik. Bunu götürdülər, apardılar, dedilər ki, bu dəfə sən Daşkəsənə düşürsən. Dedim, bəs Daşkəsənin pisliyi nədədir? Dedi, Daşkəsən belədir, burada siyahı çıxardıblar. Filan maxı gəlib, 50 manat borcu var, filan maxı gəlib, 100 manat borcu var. Mən pul çıxartdım. Pul qoyanda bunlar təəccübləndilər ki, sən nisiyə yazdırmırsan. Döyüş bölgəsində Daşkəsən ən yüksək yer sayılır. O 2000 metr yüksəklikdə idi. Görün, qalxan kimi nə olub? Qalxan kimi yıxıldım, qustum, başım gicəlləndi. Bu adam 2000 metr hündürlükdə gəzə bilmir. 3000 metr hündürlüyə qalxıb. Xəstə adam, hemoqlobini aşağı 8-i oktyabrda onunla görüşəndə birinci atəşkəs qabağı. Mən görürdüm ki, o ruhdan düşüb, o böyük psixi stres alıb. Özdə ilk günü deyiblər, Rəşid xəstədir, Tural adında həkim deyib ki, Rəşid xəstədir, biz qalxırıq yuxarı, briqadada o qalsın. Deyiblər, yox, Rəşid qalxmalıdır. Məqsəd olub, briqadanın baş həkimi, Kamalov Oxtay qabağına məqsəd qoyub ki, biz qaldıraq bunu yuxarı, başı gicəllənsin, yıxılsın, dərəyə düşsün, tikəsi də tapılmasın. 19-u oktyabrda komandir deyib ki, sən də qalxacaqsan. Hərbi hissənin baş həkimi Oxtay Kamalovu çağırıb, deyib ki, raport yaz. Oturublar, raport yazıblar ki, ikinci döyüşlərə bu qalxmaqdan imtina eləyir. Onun üçün prokurorluqda
təhqiqat işi açılsın. Bəla buradan başlayıb. Və beləliklə, briqada qalxıb yuxarı, sabahsı 21 oktyabrda korpusun baş həkimi Rasim Manafov Rəşidi burada görüb, sən burada nə gəzirsən? Deyib ki, mən xəstəyəm. Bəs mən qalmışam briqadada burada yaralara kömək eləməyə, başqası qalxıb. Yox, sən qalxmalısan. Rəşid, sən yuxarı qalxmasan, səni aparıram komissiyaya, səni sağlam yazdıracam, səni 15 il həbsə atdıracam, sənə yubka geyindirəcəm həbsxanada, səni arvad eləyəcək. Və bu formada, demək, başladılar bunu incitməyə, dedi ki, ata, mən qalxıram yuxarı. Razılıq verdim, maşın çağırıblar, mən qalxıram. Gedək, 24 oktyabrda mənə zəng gəlir ki, məni məcburan aparırlar Gəncə hərbi hospitalına. İki hərbi polisi çağırırlar, qolum vururlar, basırlar maşına, qulağını qanadırlar, müstəntiq də yazıb. Və basırlar maşına, məcburi şəkildə aparırlar ki, sən özünü xəstəliyə vurmuşsan, Gəncə hərbi hospitalına götürürlər, hemoqlobin 112 çıxır orada, ruçka ilə düzəldirlər 142, normal 130-160-dır. Oradan gətirirlər baş hərbi komissiyaya, Şəmkir korpusuna sabahsı və yeməyimi verdilər, yeməyimi verdilər. Sabahsı mənə zəng gəlir ki, ata, bəs belənçinə. Psixiatra dedim ki, yaşamaq istəmirəm, bezmişəm, məni bezdiriblər. Mənim girib çıxmağım 2 dəqiqə çəkdi. Psixiatra yazdı, şikayəti yoxdur, sağlamdır. Gəlir sürücü. Görür ki, Rəşid saat 20 dəqiqə qalmış, Rəşid oturub öz çarpayısında, diqqəti yönəlib bir nöqtəyə, çox pəjmürdə, narahat halda və sürücü deyib, reis, doktor, bir qulluğun varmı? Şəhadat parmağı ilə belə işarə eləyib. Belə xasiyyəti var idi. Evdə də fikirləşəndə, yazanda, yəni mani olma. Dedim, belə eləyər. Oğlan uzanıb, Uşaqlara zəng eləyib deyib ki, məni 7-10 dəqiqə qalmış oyadarsınız, rəislə gələrik şam eləməyə. Saat 7-10 dəqiqə qalmış bu oğlanı telefonla oyadırlar. Baxır, görür, rəis yoxdur, rəis yəqin yeməyə gedib. Çıxır qırağa ki, bir sigaret çəkim, gedim yeməyə. Hərbi hissətdə yaxın yerdir. Deyir, mənim sigaretə gəlməyim, maşının dalın qapısını açmağım, sigaret götürüm. Rəşid avtomat diyanıb, ölüb. Və oradan qaçdım komandirə. Hadisə demək, mənə Rəşid 5-10 dəyə qalmış zəng eləyib. Mənə zəng çatmayıb. Ona deyiblər ki, Rəşadət deyib. Çünki Şəmkir korpusunun zampaliti, Rasim Manafov ki, ona hədə qorxu gəlirdi son günlərə qədər ki, Səni sağlam yazdırıb, 15 il həbsə atıb, sənə yubka geyindirib, arvad eləyəcək. Rəşadətə deyib ki, fürsətdir, atasının məktubu təzdən gəlib bura. 7-si noyabrda onlar mənim məktubumu alıblar. Ki, ata tələb eləyir ki, mənim oğlumu incidirlər, nazirin məktubu bizə çatıb. Biz bunun ölümünü təşkil edirik. 12-si noyabrda mən Gəncədə gecəliyirəm. Ki, səhər gedəm 13-də oğlumdan görüşəm, onun malca məsələsini təşkil edəm. Mənə zəng edirlər saat 11-də ki, doktor Şəmsədəsiz, bəli, siz kimsiniz? Siz Rəşid Babayevin atasısınız, mənim sualıma belə deyir. Deyirəm, bəli, Rəşid Babayev vəfat edib. Bir kəlmə, deyirəm, başa düşmədim. Bu nə deməkdir? Rəşid Babayev niyə vəfat edib? Telefonda mən deyirəm, siz kimsiniz? Mən təzə hərbisənin zampaliti Rauf Qəmbərovam. Bu telefonu siz göstərsiniz. Dedim ki, haradasınız ki? Dedim ki, mən Gəncə hərbi prokurorluğundaydım, uşağın işi üçün gəlmişdim. Sabah onunla görüşə gəlirdim. Bəs siz Gəncədə, siz biraz da yaxşı. Oturun, taksi tutun, gəlin. Hara? Göygölə, mərkəzi xəstəxanaya, morga gəlin. Yaxınlaşdım, gördüm, bunda heç bir zorakılığı yoxdur. Heç bir zorakılığı yoxdur. Güllə buradan girib, sağ tərəfdən buradan çıxıb. Gəldi Gəncəyə, orada yudular, kəfənlədilər, səliqə ilə qoydular, Azərbaycan bayrağı ilə abırı şəkildə necə şəhidlər göndərilir. Yolda onlar nə danışdılarsa aralandı, biri çıxdı aradan və
Obrusi zampalit geldi ki, siz narahat olmayın. Gətirdilər, onda geldi. Məni çəkdi bir kənara ki, qəbir hazır deyil. Bunların deməmiş ki, məqsədi varmış. Zibillikdə qəbir qazsınlar, bizim başımızı aldatsınlar. Bilirsiniz ki, Şəhidlər Xiyabanında minlərlə qəbir hazır idi. Və dedi ki, məni icazə verin, mən Şəkiyə getməliyəm, komandir məni bıraxır. Məni burada nə var ki, burada cəmat gələcək. Bakı cəmatı gələcək. Mən də avam kimi, nə bilim. Kaktusa çatanda gördüm ki, bunlar sağa dönmək istəyirlər. Dedim, başa düşmədim. Yolda tıxacı var, biz aşağıdan gedəcək. Mən də avam. Bunlar sürdülər, gördüm ki, bunlar palçığa girirlər, zibilliyə gedirlər. Bunlar hara girirlər? Qəbristanlığın o tərəfində, hasardan o yana. Bu çalaları doldurublar zirzibillə. Orada yeni qəbristanlıq açıblar. Və gətirdilər, mən artıq başa düşdüm. Beləliklə zəng elədilər Hərbi Nazirliyə, dedi ki, icra kimi eləsin. İcra kimi dedi ki, bu əskər olsaydı mən eləyərdim, bu zabitdir. Müdafiə Naziri möhürlə sənəd göndərməlidir ki, onu Şəhidlər Xiyabanına qaldırım. Bir də gördüm ki, polis məni çağırır. Bəs gəlin maşına, cənazənin maşına, sizə sözüm var. Oğlum arxada oturub, cənazənin yanında, şüşədə açıqdır, eşidir. Polis başını saldı aşağı, dedi ki, baxın, sürücüyə zəng olunub. Deyir ki, valideyn bilir, oğlu necə həlak olub. Səsin çıxarsa onun üçün pis olacaq. Bastırsın orada. Beləliklə, gördü ki, əlacımız yoxdur. Axırda dedilər ki, molla dedi ki, bastıraq, sonra çıxardarsınız yuxarıda. Korpusda yazmışam, nə eləmişəm ki, onun müharibədə heç olmasa iştirakı barədə mənə rəsmi sənəd göndər özdə yazmışam. Komandir nəzə yaxşı, oğlumuz heç bir döyüşlərdə iştirak eləməyib. Şəxsi işində onun müharibə barədə bir kəlməsi yoxdur. Mən də deyirəm, sual verirəm dövlət başçısına və generallara. Mənim oğlum da şeyxin oğlu kimi gizlənmişdi, generalın oğlu kimi gizlənmişdi, kimlərin oğlu kimi gizlənmişdi, eş işrətdə idi, o müharibədə iştirak eləyə. Gəncə hərbi prokurorluğu yazıb ki, 8 gün 8 gecə o orada can verib. Prokurorluq belə yazır. Amma komandir yazır ki, sizin oğlunuzun döyüşlərdə iştirakı barədə heç bir məlumat yoxdur. Yəni o iştirak eləməyib. Konkret belə yazıb. Bu nə deməkdir? Mən hansı ölkədə yaşayıram?